Salam değerli dostlar, ben Adam Hüseyinli. Bugünkü videomuz danışıq asandır. Necə? Belə bir başlığından başlayıram. Bəzən görürsünüz ki, bir tələbə olsun, sadə danışır və digəri deyir ki, sən çox zəif danışırsan. Ümumiyyətlə, bu kəlmə düzgün bir kəlmə deyil. Əgər siz bir dildə özünüzü qısa olaraq izah edə bilirsinizsə, deməli o dildə sadə də olaraq anlayışınız var və bunu inkişaf etdirə bilərsiniz. Və danışıq üçün mən belə bir metod göstərəcəm. Bu metod mənə aid deyil. Bunu başdan deyim sizlərə, heç bir Azərbaycanda görməmişəm bu metodu, sadəcə xarici bir müəllimdən, necə deyim, canlı olaraq işitmişəm. Yəni, adını çəkməyəcəm sadəcə. Yəni, çünki o online bir kurs idi, xarici bir müəllim idi, sadəcə o mənə dedi və sadəcə onu dedi və heç nə demədi başqa. Və ona görə də istədim, mən sizlərlə bunu bölüşüm. Deməli, bu metod nədən ibarətdir? Baxın, danışıq dində 5 əsas mövzu var. İnsanlar, vaxt. Yəni, insanlar deyəndə canlılar deyirəm də əsas yerlər, ərzaqlar və ən əsas bir mövzu əşyalar. 5 əsas mövzunu əhatə edəyəm, suallar olacaq. Məsələn, bizə bəzən sual verir, dostunu təsvirlə, heyvanı təsvirlə, nə bilim, ən yaxşı ailənin birini təsvirlə, biznes qadını təsvirlə, biznes kişi təsvirlə, nə bilim, ən belə tanımış şəxs təsvirlə. Bunlar hamısı nədir? İnsan canlılarla bağlıdır və təsviridir. Və yaxud da ərzaqları götürsək, Azərbaycan ərzaqlarının təsvirlə, nə bilim, yeməklərinin təsvirlə, Avropa ilə Azərbaycan ərzaqları arasında, yeməklər arasında fərq nədir və s. Bunları bilirik. Gəlirik biz bura. Və burada bizə bir mövzu çıxacaq. Mən bu saytı sizlərlə paylaşmışam. Vurursunuz və fikir verin. Aşağı gələcəksiniz. Baxın, bu saytı paylaşmışam, digər saytdır. Burada da həmçinin sözlər tapa bilərsiniz. Foodla bağlı. Həmçinin də aşağı gəlsiniz, mənim keçən dəfə paylaşdığım bir sayt vardı. Dedim, zəngin bir saytdır. Baxın, aşağıda sözlər verilir. Bu, onların istifadə olunduğu cümlələrdir verilir, tamam mı? Siz bunları öyrəndikdən sonra avtomatik olaraq bu formatda yazacaqsınız və ingilis dilində foodla bağlı olan sualları tapacaqsınız. Tamam mı? Və gələcəksiniz bura. Və bura gəldikdən sonra burada çıxan sualları həmin sözlərdən istifadə edərək cavablandıracaqsınız. Bir növ öyrəndiyiniz sözlər produktiv hala gələcək. Yəni, bu nə deməkdir? Siz sözləri öyrənirsiniz və aktiv hala gətirmək üçün isə burada olan suallara cavab verirsiniz. Məsələn, harasa gedirsiniz, müəyyən danışıq klublarına gedirsiniz. Məsələn, mənə yazdılar ki, harada var. Mən məsləhət eləmirəm, özüm demirəm, getirin, gedə bilərsiniz. Ən azından kompleksi götürəcək. Amma az tələbə ilə, 5-6 tələbə varsa və 1 saat, 2-1 saat yarım olarsa, okeydir. Amma orada 20 tələbəni bəzən yığırlar və orada vaxt qalmır normalda. Yəni, ona görə məsləhət eləmirəm. Bu da sözün düzünü deməkdir. Baxın, burada məsələn bu sual deyək ki, bu sualı götürürsünüz, okey. Və burada öyrəndiyiniz sözlərdən istifadə edərək cavablandırırsınız. Demirəm ki, bir cümlədə 5 dənə söz işlədim burada fərqli-fərqli. Xeyr, amma əsas odur ki, mövzu üzərindən müəyyən söz bağlanacaqsınız. Və s. Bura geri qayıdırsınız, yenə məsələn bura, məsələn deyək ki, üzr istəyirəm. Məsələn, deyək ki, bunun yerinə, məsələn də, insanlarla bağlı. Çıxdı. Yenə də, həminki qaydada, baxın, insanlarla bağlı çıxdı. Və həminki qaydada geri qaydırıq. Və burada food bölməsini silirik. Və bizə suallar verdi. Buyurun. Həmin suallarda buradakı sözlərdən istifadə edərək cavablandırsın. Baxın, danışıq çətin deyil. İstənilən dildə. Mənə bəzən deyirlər ki, 13 dil üzrə necə çatdırırsınız? Mən demirəm, 13 dildə möhtəşəm bilirəm, möhtəşəm bir bazaya malikəm. İngilis, alman dilində, niderland dilində çıxıram. Bunlar daha yaxşıdır məndə. İngilis əlbəttə ki, ən yaxşıdır. Çünki İngilis əzəldən öyrənirəm. Amma belə götürəndə digər İspan, Fransız, İtalyan bu dilləri öyrənmək üçün bu metoddan istifadə edirəm. Hər dildə müəyyən mövzu üzrə söz bazası götürəm. İstənilən vaxtı, məsələn, insanlarla bağlı sual düşəndə, canlılarla bağlı sual düşəndə bu sözlərdən istifadə edərək cavablandırmağa çalışıram. Bu qədər. Başqa sualınız olarsa, yazarsınız aşağıda.